Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Her birinize minnettarım bizi izlediğiniz için. Zelzele olan günü 4 talebemizin evinde 4 konak da olup onlar 2. mertebede yaşayırmış. Bizim medya haber verir ki, bu fikirler İctimai Televiziyanın əməkdaşının hadisə yerindən hazırladığı reportajda yer alıb. Onun sözlərinə görə az əvvəl cəsədi çıxarılan iki qadın da 2. mərtəbədə yaşayırmış. Lakin onlar dəhlizin digər tərəfindən tapılıb. Tələbələrimiz olan hissədə böyük beton qatı var.